Gəl Orxan. Deməli belə. Diqqət, 45 saniyə vaxtın var yenə də. 4 cavab versən, əlavə sual səslənəcək. Pərviz Bülbülə ilə bərabər hansınız tez cavab verirsə, hədiyyəni o aparacaq. 9-cu sinifdən çıxardıblar. 9-cu O nəzərə al. Ehtiyac suallar yoxdur. verəndə. Diqqət! Vaxt getsin. Spice Girls nə idi? Kim idi? Kimlər idi? Qrup idi da, o Qrup mənə elə idi. gəlir. Kişinin ağlamasından daha qorxunc olan nədir? Kişinin ağlamasından daha qorxunc olan nədir? Kişinin ağlamasından daha Bilmirsən pas qorxunc. devam gedir. Pas. Aristotelin fikrincə heç kəsin dostu olmayan insan hansıdır? O da pas. O da pas. Deyimə görə hansı adam kasıbdır? Pərviz də padarkanı götürsün getsin. Pas. Pas. Nəqliyyat vasitələrində həmişə oturmağa yeri olan yeganə insan kimdir? Bildin də daha kimdir? Mən deyim belə mikrofonla yoxsa daha Day deyərək. demə. Yaxşıdır. Ay, ay. Əslində bu hədiyyə Ələkbərə düşür. Allah onu güldürsün. Sağ ol Ələkbər.